Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler, tərəzi. Bugün insanlarla ünsiyet qurmaq sizin için xüsusilə asan olacaq. Yeni tanışlarda hoş təsirat yaradacaq, indiyədək heç kimi özünə yaxın buraxmayanlarla dostluq edə biləcəksiniz. Qeyri-adi, lakin çox cəlb edici təkliflər ehtimal olunur. İntuisiyanız sizə çox düşünmədən onlarla razılaşa biləcəyinizi söyləyəcək. Həddindən artıq işləməməyə çalışın. Bugün emosional fon qeyri-sabit olacaq və yorğunluq səbəbindən xüsusilə həssas ola bilərsiniz. Özünüzə qulluq edin, istirahət etmək üçün vaxt ayırın, tezliklə özünüzü daha yaxşı hiss edəcəksiniz. Əqrəb sizi xoş gün gözləyir. Maraqlı və yeni bir şey etmək, tanış vəziyyətlərə fərqli şəkildə baxmağınıza kömək edən insanlarla tanış olmaq imkanı olacaq. Dostluq və ya romantik əlaqənin başlaması istisna edilmir. Gün faydalı işlər üçün əlverişlidir. Əvvəllər çox çətin görünən işlərin öhdəsindən gələcək, gözlədiyinizdən də yaxşı nəticələr əldə edəcəksiniz. Yaxınlarınıza kömək etmək, çətin vəziyyətdə qalanlara dəstək olmaq imkanı olacaq. Nağd maliyyə daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyələr ola bilər. Oxatan çox enerjili davranacaqsınız və bir çox faydalı işlərlə məşğul olmaq üçün vaxtınız olacaq. Gün bəzi köhnə planlara qayıtmaq üçün münasibdir, onları həyata keçirmək imkanınız olacaq. Köhnə tanışlar, eləcə də bu yaxınlarda ilk tanış olduğunuz insanlar kömək edəcəklər. Müsbət tendensiyaların təsiri kifayət qədər güclü olsa da, hələ də nələrsə yanlış gedə bilər. Burada çaşqın qalmamaq vacibdir və bu sahədə əla iş görəcəksiniz. Maliyyə ilə bağlı hər şeydə daha diqqətli olmalısınız. Bugün bəzi israfçılığa meyilli olacaqsınız, xırdalıqlara əhəmiyyətli məbləğdə vəsait xərcləyə bilərsiniz. Oğlaq İntuisiyanıza qulaq asın, məhz onun məsləhətləri sayəsində bugün istənilən çətinliyin öhdəsindən gələcək və məqsədlərinizə çatacaqsınız. Bəzi köhnə səhvləri düzəltmək, əvvəllər yaranmış problemləri həll etmək imkanınız ola bilər. Tez hərəkət edəcəksiniz və bu, uğur qazanmağınıza kömək edəcək. Yaxınlarınızla xırda fikir ayrılıqları ola bilər, amma qızğın mübahisələr olmayacaq. Hər kəsin xoşuna gələcək bir həll tapmaq mümkün olacaq. Münasibətlərin yaxşılaşacağı şübhəsizdir. Axşam sevdiyiniz insanla ünsiyyət üçün zaman əlverişli olacaq. Dolça ola bilər ki, eyni anda bir neçə məsələ ilə məşğul olmalısınız, lakin bu, səhvlərə səbəb olmayacaq. Heç nəyi unutmayacaq, qarışdırmayacaq və ya özünüzü itirməyəcəksiniz. Yeni tanışlara həvəslə kömək edəcəksiniz və tezliklə onlarla dostlaşacaqsınız. Gün yaxınlarınızla ünsiyyət üçün münasibdir, onlar sizi mükəmməl başa düşəcək və bir çox cəhətdən sizə dəstək olacaq, maraqlı məlumatlar paylaşacaq, məntiqli məsləhətlər verəcəklər. Romantik görüş də məyus etməyəcək, qeyri-adi və yadda qalan olacaq. Günortadan sonra çox işləməməyə çalışın, istirahət sizə zərər verməz. Balıq günün hər hansı kardinal dəyişikliklər və mühüm qələbələr gətirməsi ehtimalı azdır, lakin çox xoş olacaq. Günü sizin üçün xüsusilə əziz olan insanlarla keçirə bilərsiniz, belə insanlarla ünsiyyət bugün xüsusilə asan olacaq. Qeyri-adi təkliflər, bəzi maraqlı tədbirlərə dəvətlər mümkündür. Haqqında əvvəllər çox yaxşı şeylər eşitdiyiniz insanlarla tanış olmaq şansınız olacaq. Onlarla yola getmək çətin olmayacaq, qarşılıqlı rəğbət alovlana bilər. Romantik bir hekayənin başlanğıcı istisna edilmir. Yeni əlaqələr sürətlə inkişaf edəcək. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.